Ha, vallahi güləcəkdi. Mən burada foto biçib qutarmışam ki. Onlar biçib qutaranlar sonra gəlib mina axtarırlar. Allah'ım özü. Belə dedi, yaxşı, ne birinci mənə qabağa salıb verdi. Vallahi, yaxşıdır, Allah özün Allah. Orada biçib qutarmışam ki. İlham Əliyevin sərəncamı ilə ərazilərin minalardan təmizlənməsi sahəsində fərqləndiyi deyilən şəxslər mina təmizləmə sahəsində xidmətlərə görə medalı ilə təltis edilib. Aprelin 3-də Prezidentin köməkçisi Hikmət Hacıyev X platformasında 2020-ci ildən bu yana mina partlaması nəticəsində ölən və yaralananların sayını açıqlayıb. Hacıyevin verdiyi məlumata görə mina partlaması nəticəsində 72 nəfər həyatını itirib, 349 nəfər yaralanıb. Müharibənin bitməsindən təxminən 6 il keçməyinə baxmayaraq, hələ də mina təmizlənmə prosesi davam edir. Bəs sizin bu sahədə aparılan işlərə münasibətiniz necədir?